pomidor ekmişdik. Hamısı qurudu. Çıxartdıq, atdıq. İndi də bunlar göz hamısı xəstədir, heç nə qalmır. Çağrılmamış qonaqlara Nabran və ətraf yaşayış məntəqələrində bir aydır ki, rast gəlinir. Qəhvəyi mərmər bağacığı adlanan böcək ən çox kənd təsərrüfatı bitkilərinə ziyan vurur. Sakinlər müxtəlif vasitələrlə mübarizə aparmağa çalışsalar da, zərər vericilərin kökünü kəsə bilmirlər. Onlar o qədər dolublar, ağac, meyvə, tərəvəz heç nə qalmadı. Hamısı çıxartıb atmışıq, yandırmışıq. Ona görə dolu idi. Evlər, evlərin içi, hardan gəlirlər bilmirik. Vəziyyət o həddə çatıb ki, böcəklər evlərə belə daxil olurlar. Bundan qabaq yayda, ancaq ağaclardaydı. İndi evə gəlib. Evlərin içi, hamısı doludur ondan. Bizdə pis iyində verirlər də. Oturan ağac var, meyvə, hamısı sırazı çürüyüb gedir. Ağaclar quruyur hamısı. Nə qədər biz əkmişik, əziyyət çəkib, pomidor, heç nə qalmadı. Hamısı çürüyüb getdi. O qədər yayılıb ki, həm qonşularda, həm bizdə, hər yerdə də demək olar ki, özləri də iyi verəndir. Evlərə girəndə də onların əlindən, iyindən oturub dayana bilmirik otaqlarda. Hazırda ərazidə mütəxəssislər tərəfindən müşahidələr aparılır. Müxtəlif ərazilərdə feromon təllər asırıq, bunların qışlamasını, harada qışlayacaqlar, müşahidələr aparırıq. Müşahidələrin nəticəsində onlara qarşı insan yaşayan yerlərdə, pasiyonatların yaxınlığında ancaq mexaniki mübarizədən istifadə edirik, topla, məhv et prinsipini əsas tutaraq. Ancaq yaşayış məskənlərindən uzaq olan sahələrdə isə kimyəvi mübarizədən istifadə edirik. Qeyd edək ki, qəhvəyi mərmər bağacığına MDB məkanında ilk dəfə Rusiyada rast gəlinib. Daha sonra Gürcüstan və Azərbaycanda yayılıb. Zərər vericilər 300-dən çox bitki növü ilə qidalanır və onların məhsuldarlığını əhəmiyyətli dərəcədə aşağı salır. Qış aylarında isə yaşayış sahələrinə toplaşırlar. Elnur Teymurov, Elçin Qurbanov, Leyla Cavad, ATV Xəbər.